Keçen dəfə möminlərin sifətlərindən danışarkən Əl-Əleyhissalamın dilindən bunu dedi ki, Əl-Əleyhissalam buyurur ki, yumsi və həmmuhu şükür. Buyurur ki, gecəni, yəni gündüzü gecə eləyir, yəni günü keçirdir. Bir halda ki, ən böyük, əhəmiyyətli şey onun üçün Allaha şükür eləməkdir. Yəni şükür halındadır və şükür onun üçün gün ərzində elədiyi şeylərin ən əhəmiyyətlisidir. Ümumiyyətlə, insan həyatında ən çox tövsiyə olunan yaxşılıqlardan biri şükürdür. Ən gözəl dəyərlərdən biri şükürdür. Çox böyük fəzilətdir. Axı, fəzilətlər eyni dərəcədə dövramsı. Fəzilətlərin dərəcələri bir-birindən fərqlənir. Müxtəlif dərəcələri var. Hədis buyurur ki, şükür ən üstün dəyərdir, ən üstün fəzilətdir, ən gözəl dəyərdir. Bir adamda şükür xüsusiyyəti olmasa çox ziyan eləyib o insan. Mən deyərəm ki, həyatının mənası yoxdur adamın. O adam ki, şükür xüsusiyyətinə malikdir. Şükür xüsusiyyətini əldə eləmək çətindir. Namaz qılmaq asandır buna baxanda. Oruc tutmaq asandır. Hətta alim olmaq asandır. Kitab oxumaq, elmə sahib olmaq. Nisbətən buna baxanda asandır. Amma şükür eləyən bəndə olmaq çətin məsələdir. Az adam çatır. Buna dəlilim nədir? Dəlilim Qurandır. Ən möhkəm dəlil Qurani Kərimdirsə, Quranda Allah buyurur ki, وَقَلِيلٌ مِنْ عِبَادِيَ الشَّكُورِ buyurur, mənim bəndələrimdən az hissəsi şükür eləyir. Bunu Allah buyurur. Allah sözündən daha etibarlı söz yoxdur. Buyurur, az insana bu neyməti vermişəm. Az insan var ki, mənim şükrümü yerinə yetirir. وَقَلِيلٌ مِنْ عِبَادِيَ الشَّكُورِ mənim bəndələrimdən az hissəsi mənə şükür eləyir. Həyat o zaman xoşdur ki, insan həyatında hər şeyə şükür eləsin. Bu fəzilət insana çox neymətlər bəxş eləyir, həyatı gözəlləşdirir. Şükür olmasa həyat acıdır insan üçün. Şeytan bilirsiniz nə deyir? Quranda baxın, buyurur ki, Quranda Allah buyurur şeytanın dilindən. Şeytan deyir ki, mən insanları azdırmaq üçün elə eləyəcəm ki, Quran ayəsidir. Onlar şükür eləməsinlər. Yəni, şükür eləmədisə bədbəxt oldu. Qalan bədbəxtçiliklər hamısı dalıca gələcək. Yəni, ancaq şükür eləməməklə, naşükürlüklə sənin yolundan çıxardacam insanları. Bir adam günah eləyirsə, həyatı azıdırsa, soruşsun ki, problemin nədir? Cavab bir mənalıdır ki, mən şükür eləyən bəndə dövrəm. Əgər şükür olarsa, həyat gözəl olar. İnsanlar günah niyə eləyir? Ona görə ki, həyatı şirinləşdirmək istəyir. Deməli, həyat azıdır ki, onu şirinləşdirməyə ehtiyac var. Heç görmüşsünüz ki, balla dolu bir stəkanın içinə qənd atsınlar. Bal şirindir, qəndə ehtiyac yoxdur. Qəndə o zaman ehtiyac olur ki, bu içiləcək şey azıdır. Azıdır deyə qəndlə məcbursan şirinləşdirəsən. Şükürlə olarsa həyat, həyat çox şirindir. Həyat çox şirindir. Şükür olmazsa həyat azıdır, insan məcburdur günah şəkərindən qaçsın ki, həyatını şirinləşdirsin. Şükür halında olan insan hər halda ləzzət içindədir. Başına nə iş gəlirsə Allahdan bilir. Bir nəfər gəldi mənə küçədə nalayiq bir söz dedi, deyirəm ilahi şükür sənə. Yəqin bu sözləri eşitməliydim, eşitdirdim mənə. Sən mən o qədər çox istəyirsən ki, mənim cənnətə getməyim üçün bir dənə adamı cəhənnəmə göndərdin. Bu məni təhqir elədi, günah qazandı ki, mən səbr eləyim cənnət qazanın. Deməli, sən məni çox istəyirsən, həddən artıq çox istəyirsən. İnsan xəstələnə xəstəliyini Allahdan bilə deyə ki, şükür eləyirəm sənə. Həzrət Əyyubun misalını çəkir Allah. Axırda da demədi, o qədər ədəbli idi ki, demədi, mənə şəfa ver. Dedi, inni məssəniyə zur və əntə ərhəmur rahimin. Bir dənə şəfa istəyi yoxdur duada. Buyurdu ki, mən çətinliyə düşmüşəm ilahi, sən də rəhimlilərin rəhimlisisən. Da özün bilərsən. Bir dəfə şəfa istəmədi, Allah onun duasını gətirir Quranda bizə örnək verir. İnni məssəniyə zur və əntə ərhəmur rahimin. İlahi, mən çətinliyəm. Hamı məndən üz döndərib xəstəliyimə görə. Sən də ərhəmur rahiminsən. Nə məsləhət bilsən, davam edirsən elə, eləmirsən, şəfa ver. Yəni, şəfa ver sözünü dilinə gətirmədi.
Allah buyurur, mən mömindən sevimli bir məxluq yaratmamışam. Onun məsləhətini də mən bilirəm. Bugün fəqirliyi verdimsə, deməli, fəqirliyi onun xeyrinədir. Bugün ruzu verdimsə, deməli, əsas biləsən ki, vəzifəm nədir? Bu ruzunu mənə niyə veriblər? Bunu biləsən. Əsas biləsən, vəzifəyi biləsən. Hər halda Allaha şükür eləyəsən. İnsan həyatdan ləzzət almaq istəyirsə, nəyin var buna diqqət eləməlidir. Bir stakan yarısına can su ilə doludursa iki cür demək olar. Demək olar bu yarısına can doludur, demək olar bu yarısına can boşdur. İnsanların psixoloji tipləri də fərqlidir. Bəziləri boşu görür, bəziləri dolunu. Allah bizdən istəyib ki, biz həyatımızın dolu hissəsini görək. Hey, deməyək nəyim yoxdur, filan şeyim yoxdur, filan şey. Deyək nəyim var. Nəyim vara diqqət eləyək. Nəyim var ona diqqət eləyək. Bir qadın da oturub küçədə, deyək bədəni cüzamdan çürüyür, gedir aradan, xəstədir, ham ondan qaçır, deyir, ay Allah sənə şükür, ilahi sənə şükür, ilahi sənə şükür. Həzrət İsa keçəndə diqqətini cəlb edir, deyir, hansı gün və şükür edirsən, bədənin çürüyüb gedir, gözün görmür, cəmat səndən üst çevirib, deyir, şükür olsun sənə ilahi ki, mənə elə bir neymət vermişsən ki, başqalarına verməmişsən, deyir, o hansı neymətdir, deyir, Allah mənim ürəyimə öz mərifətini daxil eləyib. Öz mərifətin ürəyimə salıb. Bu neyməti mənə verib ki, sağlam gəzən insanlar onu tanımır. Mən onlardan xoşbəxt adamam. O vəziyyətdə də dolu hissəni görəsən, boş hissəni görməyəsən. Nə qədər zarıyasan ki, nə oldu bu, belə oldu, niyə filan şeyim yoxdur. Dünən ilahi şükür sənə ki, filan şeylər vermişsən mənə. Deyirlər, dua o zaman qəbuldu ki, şükürlə başlasın. İmam Hüseyin ağanın ərəfə duasına baxın, Əntəlləzi, Əntəlləzi, ilahi, sən o kəssən ki, məni hidayət elədin, sən o kəssən ki, mənə ruzu verdin. Hey, neymətləri sadalayır, buyurur, şükür eləyəndən sonra nə istə söz verərəm. Lə'in şəkərtum, lə'əzidənnəkum. Buyurur, əgər şükür elə söz, mən də artıraram. Amma hey, gilə elən söz ki, məndə filan şey yoxdur, yox hissəsinə fikir versiniz, mən də sizi fəqir eləyərəm, yoxsul eləyərəm. Siz sevinin, yaşayışdan ləzzət alın, mən də sizə neymətlərimi artırım. Bir bəla da gələndə onu məndən hədiyə kimi qəbul edin. Deməli, sizin məsləhətiniz var, nəsə bir xeyir var ki, mən bu bəlanı, bu çətinliyi sizə göndərmişəm. Ən çətin məqamlarda Əl-Əl-Əs-Səlama Peyğəmbər xəbər verir ki, sən Ramazan ayının 19-cu gecəsində şəhid olacaqsan, xütbə oxuyur məsciddə, birdən gözəl əleyhissalama sataşır, başlayır ağlamağa. Deyir, ya Rəsulallah, ümumiyyətlə tarixdə belədir ki, bircə dəfə Peyğəmbər bir neçə dəfə əleyhissalama baxıb ağlayıb, biri də bu yerdir. Amma deyirlər, İmam Hüseyn ağaya haçan gözü sataşırdısa, Peyğəmbər ağlayırdı. Əleyhissalama bir neçə dəfə, biri də Şəbaniyə xütbəsini oxudu, baxdı Həzrət Əliyə, ağladı Peyğəmbər. Dedi, ya Rəsulallah, canım sizə, ata anam sənə qurban olsun, niyə ağladın? Buyurdu ki, o günü görürəm, pərdə gözümdən çəkildi, görürəm necə insanların ən bədbəxti səni qılıncla vurub və alnıvın qanı axıb üzüyü qızardıb, saqqalın qırmızıya boyanıb alnıvın qanından. Dedi, nə zaman baş verər ya Rəsulallah? Peyğəmbər buyurdu ki, Ramazan ayının 19-cu gecəsində məsciddə ibadət elədiyin zamanda o gələr səni o şəkildə şəhadətə yetirər. O zaman Əli can necə səbr eləyəcəksən? Necə səbr eləyəcəksən? Həzrət Əli nə cavab verir? Ərz eləyir ki, ya Rəsulallah, bura səbr yeridir, şükür yeridir. Soruşun ki, bu neymətə necə şükür eləyəcəm? Necə şükür eləyəcəm bu şəhadət neymətinə? Bunu deyir, biri var deyəsən, keçəsən, bir də var həmin gündə təsdiq eləyir. Alnına qılınc zərbəsi deyən kimi, nə deyir? Deyir, fustu və Rəbbil Kəbə, and olsun Kəbənin Rəbbinə nicat tapdım. And olsun Kəbənin Rəbbinə qurtuldum. Hər bir hadisəni insan şükürlə, razılıqla qarşılayarsa, həyat insan üçün şirin olar. Bu, şükür elə bir neymətdir ki, həyatın bütün çətinliklərini insanlar üçün asanlaşdırır. Allah bizi şükür eləyən bəndələrindən qərar versin inşallah. Allahumma.